Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Ukraynadakı səfirliyi Kiyevdə Azərbaycan vətəndaşları Misir Qasımlı və Sübhan Quliyevin məhkəmə işi və həbs məsələsi ilə bağlı açıqlama yayıb. Açıqlama mətnində deyilir. 6 dekabr 2022-ci il tarixdə Azərbaycan Respublikası vətəndaşları Misir Qasımlı və Sübhan Quliyev Ukraynanın Kiyev vilayəti Abuxov rayon məhkəməsinin qərarı ilə 8 il müddətinə azadlıqdan məhrum olunublar. Böyük Britaniya vətəndaşının şikayəti əsasında Ukrayna Cinayət Məcəlləsinin bir sıra maddələri üzrə cinayət işində təqsirləndirilən Misir Qasımlı və Sübhan Quliyev 2021-ci ilin 9 iyun tarixindən saxlanılıblar. Qasımlının ailə üzvləri səfirliyə məlumat verdikdən sonra səfirlik məsələ üzrə zəruri tədbirlər həyata keçirib. Misir Qasımlının ailə üzvləri və şəxsən özü ilə telefon əlaqəsi saxlanılıb. Vəkili və qohumları ilə dəfələrlə görüş təşkil olunub. İttihamların erməni əsilli şəxslərin sifarişi əsasında olduğu, istintaq zamanı və məhkəmə prosesində bir sıra qərəzli məqamların, eləcə də hüquq pozuntularının mövcudluğu barədə səslənən fikirlərə aydınlıq gətirilməsi məqsədi ilə səfirlik tərəfindən müvafiq iş aparılıb. Bu məlumatlardan narahatlığın əks olunduğu müraciətlər səfirlik tərəfindən Ukrayna Xarici İşlər Nazirliyinə ünvanlanıb. Ümumilikdə məsələ üzrə Ukrayna Xarici İşlər Nazirliyinə 10 nota, digər qurumlara çoxsaylı məktublar göndərilib. Proses səfirliyin diqqət mərkəzində saxlanılıb. Səfirlik məsələ barədə məlumat aldıqdan sonra bütün iclaslarda iştirak edib, deyə açıqlamada bildirilib. Naxçıvan Ali Məclisinin sədri Vasif Talbovun kiçik oğlu Seymur Talbovun adı Naxçıvan Dövlət Universitetinin rəsmi saytına prorektorlar siyahısından çıxarılıb. Məlumata görə, universitetin saytında prorektorlar bölməsində beynəlxalq əlaqələr üzrə prorektor hissəsi hazırda boşdur. Qeyd edək ki, bir müddət əvvəl mətbuatda Naxçıvan Dövlət Universitetinin prorektoru Seymur Talbovun vəzifəsindən azad edilməsi ilə bağlı məlumat yayılıb. Azərbaycan Universitetləri Facebook səhifəsi də bu haqda paylaşım edib. Mətbuat Şurasının idarə heyətinin üzvləri İranın Azərbaycandakı səfirliyinə müraciət edib. Müraciətdə deyilir. Bir neçə gün əvvəl Azərbaycan mediasında noyabrın 24-də 14 nəfər İran vətəndaşının qeyri-qanuni yolla Azərbaycan ərazisinə keçməsi və Qarabağ ermənilərinin yaşadığı bölgəyə daxil olması barədə məlumat yayıldı. Bunun ardınca Azərbaycan mediası həmin şəxslərin İran vətəndaşı olmasını təsdiqləyən faktlar, sənədlər təqdim etdi. Eyni zamanda sözü gedən şəxslərin Qarabağdakı terrorçu ermənilərə təlim keçmək üçün gəldiklər barədə mülahizələrə də mediada geniş yer verildi. Nəhayət, bütün bunlarla bağlı İranın Azərbaycandakı səfirliyi tərəfindən lazımi açıqlama verilməsi tələbi ilə ortaya haqlı suallar qoyuldu. Səfirliyin davamlı susqunluğu fonunda mediada noyabrın 30-da Azərbaycanın ermənilərin yaşadığı ərazisinə daha 13 İran vətəndaşının keçdiyinə dair faktlara əsaslanan məlumat yayıldı. Bu hadisə və İrandan Ermənistana silah satışı sonradan həmin silahların Laçın dəhlizi vasitəsilə Azərbaycan ərazisinə keçirilərək oradakı qeyri-qanuni erməni dəstələrinə çatdırılması məsələsi bu gün də Azərbaycan mediasının əsas mövzularından biri. Cəmiyyətimizi dərindən narahat edən məsələdir. Yaranmış durumda istər-istəməz belə bir qənaət formalaşır ki, İran təcavüzkar Ermənistanın Azərbaycana qarşı hərbi cəhətdən gücləndirməyə və ölkəmizin işğaldan azad olunmuş ərazilərində vəziyyəti gərginləşdirməyə çalışır. Ümid edirik ki, Azərbaycan mediası adından ünvanladığımız bu müraciət cavabsız qalmayacaq. İranın Azərbaycandakı səfirliyi olaraq qeyd edilən ciddi məsələlərə dair müvafiq rəsmi mövqe bildirəcəksiniz. Əks təqdirdə Azərbaycan mediası məlum hadisələrdə İranın neqativ rolunun olmasını həqiqət kimi qəbul etmək məcburiyyətində qalacaq və fəaliyyətini bütünlüklə bu reallığa əsaslanaraq quracaq deyə müraciətdə vurğulanıb. Xocalıda Azərbaycan nümayəndə heyətinin Rusiya sülhməramları ilə dünənki görüşündə Xankəndi separatçılarının rəhbərlərindən olan Vitali Balasanyan da iştirak edib. Bu barədə separatçı quruhun açıqladığı məlumatda deyilir. Balasanyan sülhməramların dislokasiya yerinə çağrılıb və Azərbaycanın ekoloji problemlərlə bağlı tələbləri ona çatdırılıb. Qeyd edək ki, Balasanyan Qarabağda sülhməramlı kontingentlə əlaqələr üzrə koordinator kimi təqdim olunub. Cari ilin sonuna qədər Türkiyə ilə Ermənistan arasında hava nəqliyyatı ilə yük daşımaları başlayacaq. Bu barədə Hürriyyət qəzeti məlumat yayıb. Qəzet qeyd edir ki, artıq proses sona çatmaq üzrədir və nəticədə Türkiyə məhsullarını birbaşa olaraq Ermənistana daşımaq mümkün olacaq.
Amerika Birleşmiş Ştatlarının New York Times qəzetində Rusiya Ukraynalı uşaqlarla alver edir başlıqlı məqalə dərc olunub. Məqalədə Victoria Borisenko və həyat yoldaşının bacısı Nadejda Borisenko uşaqları Bogdan və Daryanın Xarkov vilayətinin Balaklia şəhərindən yay düşərgəsi adı altında ruslar tərəfindən aparıldığını və geri qaytarılmadıqlarını deyir. Hadisə avqust ayında baş verib. Ümumilikdə Balaklia şəhərində bu yolla 25 uşaq oğurlanıb. Onlara pulsuz düşərgə, hədiyələr və təhlükəsizlik vəd edilib. Anası ilə telefon danışığında Bogdan rusların onlarla yaxşı rəftar etdiyini, lakin uşaqların ağlayaraq geri dönmək istədiklərini deyir. Moskva isə ailələrindən alınan uşaqların geri qaytarılmasına əngəl yaradır. Nəşrin yazdığına görə, ümumilikdə 11461 uşaq ailələrindən alınaraq Rusiya yaxud hazırda işğal altında olan ərazilərə aparılıb. Ukrayna prezidenti Vladimir Zelenski G20 samitində bildirib ki, ruslar tərəfindən aparılan 10 minlərlə insanın taleyi barədə yalnız dolayı yolla məlumat var. Rusiya Ukraynalı uşaqları apardığını gizlətmir. Lakin özünün təbliğat verilişlərində bunu atılmış uşaqların xilas edilməsi kimi təqdim edir. Bu xeyriyyəçilik deyil, soyqırımdır. 1948-ci ildə qəbul edilən beynəlxalq bəyannamədə qeyd olunub ki, uşaqların zorla köçürülməsi, milliyyətin məhv edilməsinə yönəlibsə, bu soyqırımdır deyə New York Times qeyd edir. Nüvə müharibəsi təhlükəsi artır, lakin Rusiya nüvə silahından birinci istifadə etməyəcək. Bunu Rusiya prezidenti Vladimir Putin İnsan Haqları Şurasının videokonferans vasitəsilə qatıldığı iclasında qərb ölkələri ilə yaşadığı gərginliyə toxunaraq deyib. Putin yalnız düşmən hücumuna cavab olaraq nüvə silahından istifadə edə biləcəklərini qeyd edib. Bizdə belə silahlar var və onlar bütün nüvə ölkələrindən müasirdir. Daha çox inkişaf edib, lakin nüvə silahına sahib olmaq gərginliyin artmasına səbəb olmamalıdır. Deyə Rusiya prezidenti bildirib. Putin olacaq nüvə hücumunun qarşısını almaq gücünə malik olduqlarını da vurğulayıb. İranda ixtişaşlar zamanı təhlükəsizlik qüvvələrinin zabitinə hücum edərək onu yaralayan şəxs edam edilib. İran kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Möhsün Şekari adlı şəxs Tehranda kütləvi ixtişaşlar zamanı təhlükəsizlik qüvvələrinin əməkdaşını bıçaqla yaralayıb. Qeyd edək ki, sentyabrın 16-sında İranda Məhsa Əmininin ölümündən sonra başlayan nümayişlər ara vermir. Rəsmi versiyaya görə geyim qaydasını pozduğuna görə Əxlaq polisi tərəfindən saxlanılan 22 yaşlı qız dindirilmə zamanı ürək tutmasından həyatını itirib. Lakin sosial şəbəkələrdə onun polis tərəfindən döyülməsi nəticəsində öldüyü barədə məlumatlar yayıldıqdan sonra ölkədə kütləvi etirazlar başlayıb. İxtişaşlar nəticəsində çox sayda insan həyatını itirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 9-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin bəzi yerlərdə çiskinli olacağı, axşam isə arabir yağıntılı olacağı gözlənilir. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-5, gündüz 5-8, Bakıda gecə 3-5, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütunu, nisbi rütubət 65-75% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin bəzi şərq rayonlarında arabir yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 5-10 dərəcə, dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Qeyd edək ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ölkə ərazisində dumanla əlaqədar əsasən gecə və səhər saatlarında Bakı, Şamaxı, Yevlax, Quba Xaçmaz, Quba Qusar, Gəncə, Kəlbəcər, Laçın, Qubadlı, Xanlıq, Xankəndi, Xocavənd, Şuşa, Füzuli, Ağdam, Füzuli, Horadiz, Ələt, Astara, Naxçıvan, Ordubad, Masallı, Yardımlı, Ləkəran, Lerik, Şəmkir, Gədəbəy, Yevlax, Xocalı, Laçın, Göranboy, Tərtər, Bərdə, İstisu və Yevlax, Zaqatala magistral avtomobil yollarının bəzi hissələrində görüş məsafəsinin 200-700 metrədək məhdudlaşacağını bildirib. Dağlıq rayonlarda isə şaxtalı hava şəraiti ilə əlaqədar olaraq yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.